اللهم عجل لوليك الفرج. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله على محمد وآله الطاهرين، واللعنة الدائمة على أعدائهم أجمعين. اللهم لعن قتلة الحسين. المستدرك على الصحيحين كتابه مؤلف الإمام الحافظ أبو عبد الله محمد بن عبد الله الحاكم النسابوري، مشهور أهل السنة عالمه حاكم نشابوري كتابه، الجزء الثالث 3 جلد دار الكتب العلمية نشرياته، صفحة 195، حديث 4822. دمالي برادا حاكم نشابوري Əbu Nüaymə çatan 6 sənəd qeyd edir ki, bu səhifədə 5-i qeyd olunub və növbəti səhifədə səhifə 196 6-cı sənədi qeyd edir və bu sənədlər vasitəsilə bir-birinə bənzər, lakin bir qədər fərqli iki müxtəlif mətn qeyd edir. Birinci mətndə bu cür nəql olunur ki, Allah təbarəkə və təala Həzrət Muhammed sallallahu aleyhi və alihi və səlləmə vəhy elədi ki, mən Yahya ibn Zəkəriyanın tökülən qanına görə 70 min nəfəri qətlə yetirdim və sənin qızının oğlunun, yəni İmam Hüseyn aleyhissalamın tökülən qanına görə isə 70 min və 70 min nəfəri qətlə yetirəcəyəm. Bu mətn barəsində deyirlər ki, mətn qəbul edilən deyil, qəbul edilməz bir mətndir, münkər bir mətndir. Bu rəqəmə görə deyirlər 70 min və 70 min. Amma Hakim Nişapuri deyir ki, bu haza ləfzu hədisi Şafii. Bu Şafii'dən nəql elədiyim hədisin mətnidir. Amma və fi hədisi Qazi Əbi Bəkir ibn Kamil, amma Əbu Bəkir ibn Kamil Qazi Əbu Bəkir ibn Kamilin hədisində isə bu cür nə qeyd olunur? Bu mətn qeyd olunur ki, biz də bu mətn əsasında danışacağıq. Allah təbarəkə və təala Həzrət Muhammed sallallahu aleyhi və alihi və səlləmə vəhy edərək buyurdu: İnni qətəltu alə dəmi Yahya ibn Zəkəriyyə. Mən Yahya ibn Zəkəriyyanın tökülən qanına görə qətl elədim. Yəni, bəzilərini qətl etdim, öldürdüm. Yəni, Yahya ibn Zəkəriyyaya görə intiqam aldım. Və inni qatilun alə dəmi ibnətik. Və mən sənin qızının, oğlunun, yəni İmam Hüseyn əleyhissəlamın tökülən qanına görə də qətl edəcəyəm. Yəni, İmam Hüseyn əleyhissəlamın tökülən qanının intiqamını alacaqam. Bu mətndə gördüyünüz kimi 70 min, 70 min ifadəsi yoxdur ki, desinlər mətn münkərdir, qəbul edilməzdir. Mətndə qəbul edilməz olan, münkər olan heç bir şey yoxdur. Hədisin mətninin, yəni bu hədisin mətninin dəlaləti barədə bir neçə nöqtəni qeyd edək. Burada Allah Taala Həzrət Yahya əleyhissalamla Həzrət İmam Hüseyn əleyhissalam arasında oxşarlıq yaradır. Bu isə İmam Hüseyn əleyhissalamın Allah yanında əzəmətli bir fəzilətə sahib olduğunu göstərir. Bu bir nöqtə. Digər bir nöqtə isə budur ki, İmam Hüseyn əleyhissalamın qətlinin günahı ən azı Allah Peyğəmbərinin qətl eləməyin günahına bərabərdir. Və digər bir nöqtə budur ki, İmam Hüseyn əleyhissalamın qətli adi sıradan bir şəxsin qətli deyildi. Necə ki, Həzrət Yahya əleyhissalam adi sıradan bir şəxs deyildi, ilahi məqama sahib olan bir şəxs idi ki, həmin ilahi məqam da peyğəmbərlikdir. Deməli, İmam Hüseyn də adi sıradan biri yox, ilahi məqama sahib olan bir şəxs idi ki, o da imamətdir. Və hədisin sənədi barəsində müəllif qeyd edir: Haza hadisun sahihul isnad və ləm yuxricah. Bu sahih isnadlı hədisdir, amma nə Buxari, nə də Müslim bunu nəql etməmişdir. Görək Zəhəbi nə deyir. Qayıdırıq növbəti səhifəyə. Hədisin nömrəsi 4822. Baxırıq aşağı, 4822. Təlxisdə Zəhəbi deyir: Ala şərti Müslim. Müslimin şərtinə əsasən hədis səhihdir. Elhamdülillah Rabbil alamin və sallallahu ala Muhammedin və alihi tahirin. Vəssalamu alaykum və rahmetullah.